Salam, hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Sizə bugün Məşdağ qəsəbəsində əsas yoldan harasa bir 200 metr məsafədə olan həyət evini təqdim edəcəm. Videomu sonuna dək izləyin və məlumatı dinləyin. Evin qiyməti cəmi 38 min manatdır, sənədi isə çıxarışdır. Yerdən 5 daş kürsüdə tikilib. Podvala girişi qoyulub və arxasına fırlanmaq üçün yer var. Bu evin giriş hissəsidir, koridor hissəsidir. Ev 3 otaq 90 kvadratdan ibarətdir. Bu evin zalıdır. Dört tərəfdən də qoşadaşla tikilmiş evdir. İstilik sistemi kombidir. Qaz, su, ışıq daimidir. Hər bir şəraiti var. Bu isə evin mətbəxidir. Bu da evin yatağı otağıdır. Məşdağ qəsəbəsində Araz Market yaxınlığında yerləşir. Real alınma qiymətdə də indirim olacaq. Bu isə evin sanuzeli. Hamam aksesuarları var. Videomu sonuna dək izlədiyiniz üçün təşəkkür edirəm. Əlavə sualınız olsa, aşağıdakı nömrələrlə əlaqə saxlayın.